Rəhman və Rəhim olan Allahın adı ilə. Salam əziz və dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Bugünkü fiq dərsimizdə biz cəbirə dəstəmazı haqqında danışacağıq. Cəbirə yaranan və yaxud da sınığın üzərində olan sarğıya deyilir. Bugünkü dərsimizdə biz insanın dəstəmaz üzvlərinin hər hansı birində cəbirə olarsa, yəni Dəstəmaz üzvlərinin hər hansı birində sınıq və yaxud da yara olarsa, onun üzərində sarğı olarsa və yaxud da bu kimi şeylər olarsa, insan necə dəstəmaz almalıdır? Biz bu günkü dərsimizdə onun haqqında danışacağıq. Dərsimizə keçməzdən əvvəl cəbirə dəstəmaz haqqında rəvayət olunan iki rəvayəti mən sizin diqqətinizə çatdırmaq istəyirəm. Hələbə adında bir şəxs İmam Sadiq əleyhissalamın yanına gəlir və İmam Sadiq əleyhissalamdan soruşur. Dirsəyində və ya dəstəmaz üzvlərinin birində ciban olan şəxs onun üstünü sarğı ilə bağlayıbsa, o həmin şəxs dəstəmaz alarkən Həmin sarğının üzərinə məs çeksinmi deyə İmam Sadiq əleyhissalamdan soruşur. İmam buyurur ki, əgər suyun ona zərəri varsa, parçasının üzərinə məs çeksin. Əgər suyun ona zərəri yoxdursa, parçana atsın və həmin üzvü yusun. Həmin şəxs İmam Sadiq əleyhissalamdan soruşur ki, yara haqqında soruşur ki, yaranı necə yuyaq? İmam buyurur ki, ətrafını yuy Bu kifayət edir. Digər bir hədisdə rəvayətdə qeyd olunur ki, Əbdüləala adında bir şəxs İmam Sadiq əleyhissalamın yanına gəlir və İmam Sadiq əleyhissalamdan soruşur ki, mən yol gedərkən yerə yıxıldım və dırnağım qopdu. Həmin dırnağımın üzərini, barmağımın üzərini sarğı ilə sarıdım. İndi mən necə dəstəmaz alım? İmam Sadiyə salam buyuruşu bu və bu kimi sualların cavabını Rəbbimiz Qurani Kərimdə Həcc surəsinin 78-ci ayəsində qeyd edib. Ayə bu cür nədir? Bismillahir-rahmanir-rahim və ma ja'ala alaykum fi'd-dini min harc. Allah təala buyuruşu dində sizin üçün heç bir çətinlik qərar verməmişəm. İmam bu ayəni dedikdən sonra buyurur ki, get həmin sarğının üzərinə məscid İmam Əleyhissalam sarğının üzərinə məsəkməyi ona tapşırır. İndi isə keçək e, hökümlərə, cəbirə dəstəmazı haqqında olan e, şəriət hökmlərinə. Əgər bir şəxsin dəstəmaz üzvlərinin birində yara və ya sınıq olarsa, suyun ona həmin yaraya zərər eltmədiyi təqdirdə insan adi qaydada dəstəmaz almalıdır. Məsələn, bütün insanın alında və yaxud da üzündə, hər hansı dəstəmaz üzvündə yara var. Yaranın da e, suyun da yaraya heç bir ziyanı yoxdur, zərəri yoxdur. Dəstəmaz alsa heç bir problem yaşamayacaq. Bu halda insan adi qaydada dəstəmaz almalıdır. Və yaxud da həmin yaranın və yaxud da sınığın üzəri bağlıdırsa, açmaq mümkündürsə, açacaq, yenə yəni adi qaydada dəstəmaz alacaq. Əgər açmaq mümkün deyilsə, həmin suyu, dəstəmə suyunu ora yetişdirməlidir, yuxarıdan aşağıya, aşağıya doğru suyu həmin sarğının altından və yaxud da üstündən də yer varsa, həmin sarğının üstündən insan dəstəmə suyunu ora yetişdirməlidir. Məsəl üçün insanın qolunda sarğı var, açıb bilirsə açmalı, açıb bilmirsə suyun ona ziyanı yoxdursa, sarğının altından və yaxud da üstündən mümkünsə üstündən suyu dəstəməz üzvünə çatdırmalıdır hər insanın bədənində olan yaranın və yaxud da sındığın üzəri açıq olarsa, üstü açıq olarsa və suyun da ona zərərli olarsa, əgər əli lə ora məz seçmək mümkündürsə, yəni ziyanı yoxdursa, o halda insan həmin yaranın üstünə məz çəkməlidir. Əgər məz çəkməyin də zərəri varsa, həmin yaranın üzərinə bir parça qoymaq lazımdır və həmin parçanın üzərinə məz çəkmə lazımdır. Məsəl üçün insanın əlində və yaxud da üzündə yara var, yaranın da üstü açıqdır onu əgər su vurmaq mümkündürsə su vuracaq. Əvvəlcə hökmdə dedik. Əgər su vurmaq mümkün deyilsə, əlindəki rütubətlə qıraqların kənarlarını yuyacaq. O qalan o yaranın üstünə əlinin üzə əlində olan rütubəti ilə məss edəcək. Əgər Bu da mümkün deyilsə, həmin yaranın üstünə paç bir parça qoymalı, həmin parçanın üzərinə məhs çəkməlidir. Əgər insanın dəstəmaz üzvlərində yanıq və yaranın üzərində bir sarğı varsa, əvvəldə dediyimiz kimi, əgər sarğını açma mümkündürsə, sarğını açmalı, ziarəyə bir ziyanı yoxdursa, adi qaydada dəstəmazı almalıdır. Amma sarğını açmağın zərəri və ya çətinliyi olarsa, həmin yaranın ətrafı yuxarıdan aşağı yuyulmalıdır və həmin sarğının üstünə məh çəkilməlidir. Məsəl üçün insanın qolunda sarğı var, sarğını açmaq mümkün deyil və yaxud da çox çətindir və yaxud da zərəli var. İnsan əlini yumur, yuxarıdan aşağıya yuyulacaq. Birinci, əgər dirsəyin yuxarısı açıqdırsa, dirsəyə yuyulacaq və qalan sonra sarığın altına, üstünə məssə keçəcək, sonra əllərin yuyulacaq. Diqqət eləmək lazımdır ki, əgər sarğı ortadadırsa, əvvəl yuxarı, yuxarı boşdursa, yuxarı yuyulacaq, sonra sarığın üzərinə məssə çəkiləcək, sonra əl yuyulacaq. Çünki biz əvvəlki dərslərimiz zəkd eləmişik ki, dəstəmaz üzvü yuyularkən yuxarıdan aşağıya yolmalıdır. İnsan ə, əvvəl açıq yerləri yusa. Məsələn, yuxarıda dirsək tərəfi açıqdır və əl açıqdır. Əvvəl dirsəyi, sonra əli yusa, sonra təzədən Ortadə olan sarğıya məsə isə bu halda dəsnamaz batıl olar. Çünki ardıcıllıq pozulmuş sayılacaq. Ona görə də ardıcıl olaraq yuyulmalıdır. Ə əvvəl yuxarı yuyulmalı, sonra partiya mə seçilməli və sonra aşağıda qalan hissə yuyulmalıdır. Əgər sarğı paq olmazsa Yəni insanın qolunda sarğı var, sarğı paxta deyil, nəcisdir və insan əlin rütubəti ilə ora sürtsə, dəstəmaz suyunda, yəni əlindəki suda nəcis olacaq. Bu halda həmin o nəcis olan sarğının üzərinə paç bir parça qoymaq lazımdır və o parçanın üzərinə məc çəkmək lazımdır. İnsanın e, məhs üzvlərində Yəni başında və ayaqlarının üzərində yara və ya sınıq olarsa və ora məshetməyin heç bir ziyanı olmazsa, yenə də dediyimiz kimi, əgər ziyanı yoxdursa, əvvəldə dediyimiz kimi, insan adi qaydada da məsədəcək və dəstəmamızın adi qaydada da yerinə yetirəcək. Əgər məshetməyin ziyanı olarsa, məsələn, başının üstündə yara var, ora məshetmək ziyanladı həmin şəxs həmin yaranın üzərinə bir parça qoyacaq, paç-paça qoyacaq, həmin paç parçasının üzərinə məss etməlidir. Bəzi müftülərimiz, alimlərimiz qeyd ediblər ki, belə olan halda ehtiyat üçün bir təyammüm də almaq lazımdır. Və bundan əlavə, bu da mümkün olmazsa, yəni məs üzvünün üzərinə paç bir parça qoyub həmin parçıya məs etmək mümkün olmazsa, insana vacibdir ki, təyammüm etsin. Cəbirə dəstəmaz üzvlərinin hamısına və yaxud da çox hissəsini tutarsa, insan gərək həmin cəbirə dəstəmazı ilə yanaşı təyammüdə etməlidir. Məsələn, qolunun iki qollarını və yaxud da ümumiyyətlə bütün insanın bədəni dəstəmaz üzvlərinin hamısı sarğıdadırsa, yəni cəbirə vardırsa və yaxud da çox hissəsi cəbirədədirsə, sarğıdadırsa, bu halda insan əvvəldə dediyimiz kimi dastamazı cəbirə dəstamazın alınacaq. Yəni sarığını açmaq mümkünsə açacaq, açmaq mümkün deyilsə üzərinə məs çəkəcək. Əgər sarğı nəcisdirsə, sarığın üzərinə paç bir parça qoyub parçanın üzərinə məs çəkəciz. Yəni dediyimiz, əvvəldə dediyimiz cəbirə tətbiq olunacaq. E, amma çox hissə cəbirə olduğuna görə və ya hamsısı cəbirə olduğuna görə insan cəbirə dəstamazından əlavə təyemmüm də almalıdır. İnsanın dəstəmaz üzvlərinin hər hansı birində təmizlənməsi mümkün olmayan və yaxud da təmizlənməsi çox çətin olan hər hansı bir maddə yapışarsa, bu halda insan cəbirə dəstəmaz almalıdır. Yəni insanın məsəl üçün əlində bax, hətta digər dəstəmə üzvlərində bir mahta yapışıb, onu qopardmaq, oradan təmizləmək mümkün deyil və xuda çox çətindir, hətta artıq məşəqqətli də çətindir. Bu halda insan e, cəbirə dəstəmaz alacaqdır və bəzi müstəqeylərimiz də buyurublar ki, həmin şəxs cəbirə dəstəmazı aldıqdan sonra bir də təyemmüm etməlidir. Əziz və dəyərli izləyicilər, bugünkü dərsimizdə biz Cəbirə dəstəmazı haqqında danışdıq. Uca Rəbbimizdən duamız budur ki, hər birimizi müvəffəq eləsin. Allah xəstələrə də şifa versin. Bədənində, bədən üzvlərində, dəstəmaz üzvlərində yara olan, sınıq olan e, dəyərli mömin qardaşlarımıza və bütün xəstələrimizə Allahdan şifa diləyirik. Assalamu alaykum və rahmetullah və, və bərəkətu. Sağ olun, salamat qalın, Allah amanında qalın.